görüntümə görə özür istəyirəm. Bəsim nəzərləşim olmalıdır. Bugünkü hava oktyabrın axırının havalarıdır. Çox soyuq bir hava var. Yarım saat gözləyəm. Həmin yarım saat bilə bilməyəcəm. Bugün bir həftəli vlog çəkmək istəyirəm. Yəni mənlə bir yerdə olacaq. Bir həftə bu külək forması. Üniversitə getmək istəmədim. Çünki hər yarım saat vardı. Ürəyim sıxıldı. Getmək istəmədim. Gedim öz mağazin gəldim ki, bura falan göyə gedəcəkdim. Nə gün də görünəm, fikir verməyim. Sonra fikirləşdim, özgə hava qəbul edeyim. Ki, bura falan açılmıyor. Deməli, yağışlı havada, küçənin ortasında, səhər tezdən tənha şəkildə qalmışam. Nə öyrəndik? Nə öyrəndik dostlar? Nə öyrəndik ki, evdən tez çıxmırıq. Biraz qarşıda qəşəng kafe yeri var. Gedib alardım ya içki şokolad falan. Hətta vaxtım yoxdur. Çünki baxıram. Yəni o qədər uzaqlaşmağa vaxtım yoxdur burdan. Dərs başlayacaq. Çox anormal bir vaxt. Amma o deyim ki, səhər-səhər çox qəşəng idi ya hava. Təmiz, gözəl. Şəhər də gözəldir. Bu havada insan eləyir. Deməli, ayın 15-i gəlməmişik. Bugün 3-cü toplandığı ilk gündür. Niyə gəlməmişik? Sən cəmin 15-i haradaydın? Bir məktəbə baş etməyəcəm. Mən də çək edir məktəbə. Onda bir gecikdim. Nə olar tez gecikdim? Gənclər. Nərgiz saçını daramışdı ama. Yenə sizlər. Ama mən sizin dostlar havaya uyğun deyə, o puşka. Uyğun? Ne ara qədər saf çıxmaq var, eh? Yağış elə bir kəsdir. Gəlsən. Gedək. Gedək, gəzək. Donuruq. Deməli, hangisiniz aşağı? Hani? Eydək. Qaldım sizi çox qəribə keyinirlər falan. Axıram stres falan var, istəyirlər falan dəyişib. Elə sevmir. Evet. Deməli, hara gedirik dostlar? Cəhənnəmin dibinə gəlsiniz. İtalyan pizzası yiyəcəyik. Bilməm, mən nəsə beşəntilərim nəsə yuxarı deyil. Gerçi adı Ruslan da deyil. Göbələ yiyirsən, bəsəndə. Bayılıram, yerim. Zıbqı bilioni yiyirəm, zadələm. Yox, mən göbələ. En sevdiyim şey, pizza dediğin şeyde göbələ, putla alır. Geri geri tapa biləcəyi yerim. Dədəm ben hanım buradadır. Location hanımım buradadır. Yani location buradadır. Buran sen özün Nərgiz kofi içmeyi sevmiyim ama mecbur kofi içirəcəm. Hamınıza salam. Belə qəribə bir giriş oldu bu dəfə. Hara gedirəm? Dərs əslində. Gaha gec başlayır ama biz rəfiqəmlə tez görüşəcəyik. Çünki grup yoldaşımızın ad günüdür. Digər bir rəfiqəmizin ad günüdür. Ona görə də ona yəni hədiyə almalıyıq və bu belə tutmuşam çünki səs daha aydın gəlir. Yəni yoxlamışam. Hədiyə almalıyıq. Tortu aldım mən. Tort. Azı. Bəli. Kişnəli və şokoladlı tort xoşladığı üçün Black Forest aldıq. Yəni ki, bəyənər, ümid edirik. İndi gələcək görüşəcəyik. Oradan... Bu nədir? Arda deyil, bəcək bir şey... Mənimiş düşmək, neysə. Hədiyə və şamzad almalıyıq. Gedək görək başımıza nələr gəlir. Əli bizim takipçilərimiz. Hoş gördük dostlar. Dağıtdığımız tortu hal-hazırda yamayır. Tort dağılıb ama biz onu xilas edirik. Bu qismə gəlirsiniz. Ama yandırmağa şansımız yoxdur. Hətta istədik ki qaza yandıraq, birinə hamısı yandıraq, qaza tutaq yansın, o da olmadı. Tortumuzu yandırmağa şam yoxdur. Baxın, baxın. Şam tort qalıb belə. Spis qalmağa gələcək. Bişnəli də istəyirəm. Bişnəli yemək istəyirəm. Hə, bişnəli şokoladlı. Mən bir yemək. Hamı söylə bir qaldı. Belə bir duayla başlayaq. Səhər küçələrindəyik. Ümumiyyətlə, ad günü olan şəxs restorana aparıb şot verməlidir. Onun üçün... Hoca bu cəfər ana üçün. Onun üçün... Onun üçün nəyiz gətirmişik. Sonra... Bu əllə tutamıyorsan. Bir də elə. Gör, 10 yaz. 10 yaz. 10 yaz.
nihayet ki artık payız gəlir. Niyə nihayet ki deyirəm? Çünki payızı sevirəm. Həm də ki, daha payız gəlməlidir. Bir zəhmət. Cəmi bir dərsim var. O da 12-nin yarısı. Cəmi bir dərsim var. Yəni ona görə gəlib gəlirəm. Təsəvvür edin. Əməslən bu gün bizə qəşik gəzəbilirik. Onu deyəmədik. Yəni sən... Nərgiz xanımla apteka gedirik. Niyə şey gedirik? Apteka sonucu. Bugün hava necə olacaqdı? Allah günahsan. İstədim belə şey qəşik geyinir. Onun dedi ki, yağışlarım tər eləyəcək. Mən zıqa bulunacaq. Birdən çıxanda hava qəşək idi və biraz qalın geymişəm. Amma indi çox günəşli bir. Amma indi kürək var. Çox qalın geyinir. Qısa qalın uzun qol sizlə də şey qəşək misən? Yox, bir səndə. Bu ağ uzun qoldu amma nazik bir şeydə yəni. Bu kombini hazırlamışdım ki, bunu geyinim. Qəşəkdir. Çox həvəslə. Gözlədim ki, hava sərməz. Bugün sərməz. Hava da ki, mutlaşı yox. Ay, bəlay, get çiynəsi. Məni intervyu eləyəcək yaxınlaşım insanlarla. Deyəcək ki, siz neçənci kursunuz və kursunuzlar razısınız və ixtisasınızlar razısınız. Məni yeni dostlar. Evet, arkadaşlar, başınızda evet. Hoş geldin. Aynen, ben de. Sen niye sen tıkanı getirmedin? Hani, ey. Ama kampanya.